بسم الله عليه. إمام أحمد رضي الله عنه رحمه الله أهل السنة والجماعة إمامي 7. قاعدası قاعدı koyuyor سنة yolunda yani قاعدası olan esasları ve buyurur ki 7 yoksa 9. قاعدıdır وَلَيْسَ فِي السُنَّ قِيَاس yani Peygamber sallallahu aleyhi ve sellem yolunda kıyas yoktur. Ne diyorsun? Kıyas yoktur. Kıyas yani mesela bir tane meseledir. Tutak ki bir tane mesele çıkıp filan meyve bari de. Mesela filan meyve olanda belirtme lazımdır. Lakin başka meyveler bari de deyilmiyib mesela. Çünkü mesela Arabistan'da yani hamı kalan. Meyve demek olar bitmir. Yoxdur. Mədinədə tutaq ki, bir daha xurmadan başka işin yoxdur. Onu Mədinə deyəndə xurma nəzərdə tutulurdu. Məkkə deyəndə su. Çünkü zəmzəm idi əsas. Məkkədə heç ağac da yoxdur. Ağac. Yoxdur. İndi əkiblər gündə 10 dəfə suluyurlar ki, qurumasın. Ciddə isə balıqla. Dənizdə axı. Belə məşhur idi, yəni Məkkə, Mədinə və Ciddə. Başqa meyvələr, məsələn, başqa ölkələrdə meyvələr var. Biri gəldi ki, alma da məsələn ona aiddir. Yəni, dəlil nədir? Dedi, qiyas elədim, müqayisə etdim. Xırma yerə, məsələn, oradakı meyvələrlə dedim. Bax, belə, müqayisə etdik, qiyas bu deməkdir. Yəni, müqayisə etsən, mən məsələni, məsələn, tutaq ki, aleyhissalam. Məsələn, Peyğəmbər salsın qiyas edib özü, sahabələr də. Məsələn, Peyğəmbər salsın biri yanına gəldi, sahabələrdən dedi ki, ya Rasulullah, mən yoldaşımdan şübhədəyəm. Dedi ki, nə üçün? Mən şübhədəyəm də, yəni çünki uşaq olub, uşaq rəngi qaradır. Mən sağam. Rasul salsan dedi ki, dəvə saxlayırsan sən, dəvə. Dedi, hə. Dedi, görürsən, dəvə hərdən balası qırmızı təyər olur. Amma sənə dəvələrin sizdə qırmızı yoxdur. Nədəndə o? Dedi ki, ola bilər onun nəslində olub da. Dedi, həmçinin deyirsə, ola bilər sənə nəslində olub. Yəni, fikirəsə müqayisə etdi. Yəni, lakin nə deyirsən buna? İmam Əhməd deyir ki, sünnə qaydasından da biri budur ki, sünnətdə qiyas yoxdur. Qəbul etmir. Gəlin məşhurdur ki, İmam Əhməddən, İmam Əhməd qiyas qəbul etməyib. Bula ki, düzgündür. İmam Əhməd bəzi qiyasın növlərini qəbul etməyib. Bəzi. Yoxsa qiyası qəbul edib müqayisəni. Lakin qiyasın bəzi növlərini qəbul etməyib. Və qiyas ümumiyyətlə müqayisə deməkdir lüğəti cəhətdən. Hələ bizim dildə də. Müqayisə və ya bir şeyin qədri. Məsələn, metrə, məsələn, metrənə, metrəsi, məsələn, lüğət cəhətdən və ya birinin yanında müqayisəsi, müqayisə etmək. Məsələn, deyirsən ki, filankəs filankəslə qiyas olunmaz. Yəni, bərabər olunmaz. Filankəs filankəslə müqayisə olunmaz. Bax, qiyas budur, müqayisə, yəni bərabər olunmaz. Yəni, fərq var. Bak, qiyas lüğə cəhətdən burada, lakin şəri cəhətdən şəri cəhətdən əsl şey yoxdur dəlil. O əslə, o dəlilə başqa bir yerdən gətirirsən, ona aid edirsən. O əslinlə bağlıysan. Aydındır. Məsələn, Allah subhanahu təala ki, özünüzə zülm etməyin. Və bu ayəni gətirmək olan siqareti, paprozu, mundarı. Gətirmək olar. Lakin gəlmir baxı, o ayədə siqaretdən gedmir səbət. Necə? Yəni, müqayisə etdim. Müqayisə etdik, əgər bu da zülm edən daxı, siqaretçiyə özü etiraf edir ki, bu zülmdir. Yəni, bu ziyandır. Yəni, bir dənə dəlil, başqa bir dəlil, şəhəməyirsən, başa salmışsın. Yox. Dəlil var, dəlil əsildir.
Bizdə nə var? Ət dəlil, əsl dəlildir. Başqa yerdən bir məsələni gətirib bu dəlilə üzərində qurursan. Qiyas budur. Aydındır? Məsələn, indi gələcək indi, sən əhkəmələr nasib, ümumiyyətlə, bu məsələ qiyas məsələsi usul-u fiqh elmində böyük məsələlərdən biridir. Təbii ki, indi bir şeyh burada yəni, qıssa bəyənləyib və şeyh əsas da, yəni biz dedik ki, şeyh inkar etmir qiyası. Çünki bəzilə kitablarda yazılır ki, İmam Əhməd qiyası qəbul etməyib, düzgün deyil. İmam Əhməd bəzi qiyası növlərin qəbul etməyib, bəzi qiyası, məsələn, düz deyil, qiyas olmaz, İmam Əhmədin sözünü yazmaq olar, məsələn, əqidədə qiyas olmaz. Qiyas harada olar, qiyasın yerləri var, hər yanda qiyas edəmək olmaz, hər vaxtda. Qiyas nə vaxt olur, o vaxt dəlil olmur. Ona aid, məsələn, indi gələcək. Olar ki, İmam Əhmədin sözü, yəni ona aiddir ki, yəni əqidədə. Yəni, ley və leysə fiss sünnə qiyas. Yəni, sünnətdə qiyas yoxdur, yəni əqidədə. Doğrudan da əqidədə qiyas olmaz. Çünki əqidə məsələləri qəti sübutlarla gəlməlidir, yəni dəlillə, açıq aydın. Yəni, xəyalla, azadla və ya oxşanla olmaz. Ona görə, ağılın yeri yoxdur orada. Ağıl üçün yeri yoxdur orada. Ağıl qapısın, ağıl üçün bağlıdır əqidədə. Aydındır və şeyxin sözü, yəni bu mənadır ki, demək istəyir ki, sünnədə qiyas yoxdur, yəni əqidədə. Lakin qiyas çox yeri var, harada işlənə bilir, harada işlənməyi. Və məsələn, var qüvvət və zəif cəhətindən baxsaq qiyasa, var güclü qiyas, var zəif qiyas. Məsələn, elə məsələlərdə görsən, bir məsələni bir məsələyə aid ediblər. Məsələn, tutaq ki, əl köynəyvin, namaz qılanda köynəyvin əllərinin çirmələmək olmaz, qatdalamaq. Nəhy olunur. Bəzi qardaşlar qiyas ediblər şalvarı da. Çünki şalvar birisi də topuqdan aşağı düşmək olmaz. Peyğəmbər sağlasın dedi ki, topuqdan aşağı düşən cəhənnəmdə yanacaq. O şalvar ki, düzü kişilər aiddir, qadınlar yox. Topuqdan aşağı düşürsə, şalvar və ya nə olur olsun, kişilər aiddir. Cəhənnəmdə yanacaq. Ola ki, bəzilər dəyə getirlər ki, Əbu Bakır, bəs gəldi Peyğəmbər sağlasın deyəndə, bunu Peyğəmbər sağlasın dedi ki, bəs sən onlardan dövsən. Bunu da özünə aid deyil, mən də Əbu Bəkir kimiyəm, bu mənə aid deyil. Subhanallah, azim. Şübhədir bu. İblisin vəsvəsələrindən. Əbu Bəkir radiyallahu arıq idi, radiyallahu. Ona görə izarı düşür dərdən, yəni topuqdan aşağı. Ona görə o qoxdu, o hələ gəzmirdi. Hələ gəzmirdi, o qaldırırdı, topuqdan yuxarı gəlirdi. Lakin hərdən düşürdü, ona görə təqvalığından. Gəlir soruşdu ki, ya Rasulullah, biz məndə ərdən düşür. Dedi ki, inşallah sən vardın dəsən. Və bəzilər deyilər ki, görür ki, bu təkəbbüllərə aiddir. Əgər sən o niyyətlə geyirsən ki, təkəbbüllü ilə. Yox, təkəbbüllü aiddir. Təkəbbüllü ilə geyirsənsə, bütün əri yanın yanacaq. Yox, əgər təkəbbüllüydən yox, oradan düşürsə topuqdan aşağı, o yeri əzab çəkəcək qiyamət günü. Yəni, cəhənnəmdə. Lakin əbədiyyən dövsən də, təbii. Olar təkəbbür əbədi yenə aparsın. Olar ki, topuqdan aşağı şey yoxdur ki, əzab çəkəcək qiyamət günü qutardı. Əzalara bir oddur. Nə olsun, lakin burada səhv var da, o deyəcək ora. Deyəcək, çünki müxalif olub axı, sünnəyə. O dəyməzə gəl, sən sünnətlə geçsin. Biri tutaq ki, namaz qılır, məsələn, araq üçün. Əzab çəkəcək cəhənnəmdə. Məsələn, tövbə eləməsə, ola bilər, cəhənnəmə düşsün, əzab çəkəcək bir müddət. Ona deyil, yəni, buna toxunmayacaq, bu qüsül alıb, cənabət qüsülü və s. Əzab olacaq ona. Ola bilər, indi necə olacaq əzab? Allah bilir, biz bilmirik. Deməli, sünnə növləri çoxdur. Yəni, daha doğrusu qiyasın. Var güclü qiyas, var zəif qiyas. Güclü, yəni, güclüdür, yəni müqayisə güclüdür, qüvvətli müqayisədir.
Hansı ki, dəlilə yaxındır. Əsl var, dəlil. Lakin bir dənə də məsələ çıxıb, bu barədə yoxdur. Lakin sən gətirsən bu məsələni, bu əslində, hansı ki, dəlillə, müqayisə edib, buna edilirsən. Bu da var güclü müqayisə, var zəif. Zəif. Məsələn, zəifdir, tutaq ki, biri bir dənə dəlil gətirir müqayisə. Lakin zəifdir müqayisədir. İndi, mən misallar çox deyil, lakin fikirləşmək lazımdır. Bu müqayisə güclüdür belə. Bu müqayisə güclüdür, lakin eyb etməz. Yəni, heç olmaz, qatdalar, yəni, əgər hələ heç olmasa namazda. Çünki hədisdə yəni ki, namaz batıldır. Deməli, bilmək lazımdır ki, qiyas, biz dedik ki, qiyas hər yanda edilməz. Qiyas hansı yerlərdə edilir şəriətlə? Və ən birinci məsələ bu var, tövhiddə qiyas olmaz, biz dedik. Tövhiddə qiyas olmaz. Lakin bəzi yerlərində tövhidin ola bilər, müqayisə eləmək. Məsələn, Allah subhanahu ta'alanın varlığını sübut etmək üçün bir şeyinə müqayisə eləmək. Bu cür eyb etməz. Allah ta'alan mövcudluğu bu varlıqlarla müqayisə eləyib demək. Məsələn, tutaq ki, necə Abu Hanifə, sələflər, yəni qeyd ediblər. Məsələn, tutaq ki, Abu Hanifə süddə necə məsələn müqayisə elədi Allah ta'alan varlığın və ya məsələn Allah inkarlayan biri gəlir buna mübahisə eləməyə böyle deyir ki, yaxşı saat, filan saatdə görüşərik. Abu Hanifə də balaca olur hələ. Lakin balacalar maşallah el məhli olur. Gecikir söhbətə. Və Allah inkarlayan da deyir, hə, gördünüz mən qalib gəldim. Neş görür, Abu Hanifə gəlir. Deyirlər, Abu Hanifə, müş gecikdin, sən axı ölməzsən, ölməhli sözünü deyən üstündə deyən maldır. Deyir ki, bəs körpümü dağılmışdı, çaydan keçirdi həmişə. Ağaclar var idi bir tane ağaclar. Xayiş dedim onlardan. Çıxdılar, qayıq oldular mənə üçün. Keçirdilər oyuna. Sonra getdilər təzən bitdilər yerlərində. Bu Allah inkarlayan, bu nə danışır? Sən ne yalansın? Ağac da sözü çıxa bilər. Qayıq ola bilər, sənə keçirə bilər. Allah əfə deyir, subhanallah. Bəs günəş, ay, ulduzlar, gecə gündüz öz-özünə hərəkət edə bilər. Hələ söhbət başlamış, bağlandı o, Allah inkarlayan, etiraf elə tövbə elədi ki, bəli, Allah var. Və bu cür müqayisə eləmək olar. Amma belə məsələn, asma-i vəsifət, zat, belə o əqidə məsələ qaydalarına aid eləmək, qiyas müqayisə eləmək olmaz. Aydındır. Və yəni, əsasən qiyas şəri əhkamlarda olur. Məsələn, tutaq ki, namaz, oruc və ya ümumiyyətlə şəri məsələlərdə, fikir məsələlərdə. Ayə var, Allah bilir, mən sizin məlumunuzu ayəsini demədik, misal, ay gedir, sən demə, o qiyas düzgün deyil. O cür, hə, o cür demək olar, o cür müqayisə. O zaman tutaq ki, bu cür, yəni sübut eləmək üçün, tutaq ki, necə İbn Teymiyyə. O ayə var, deyir, Allah sizinlədir, harada olsanız. Bəzilər deyib ki, Allah bizimlədir, öz zatı ilə. Düzgün deyil. Allah bizimlədir. Elmi ilə, eşitmək ilə, görmək ilə. Lakin özü səmadadır, ərşdə, ərşə istiva eləyir. Ərşin üstündədir. Lakin bəzilər çaşdırır bu ayə, hansı ki, deyir ki, siz harada, harada olsun, mən də sizinlədim. Və elə külləşiblər ki, Allah bizimlədir hər yanda, zatı ilə, özü. Yox, düzgün deyil. Çünki biz elə hərdən elə yerlərdə oluruq ki, hətta mələklər girmir o yerə. Yəni, Allah subhanahu teala oradadır. Aydındır, məsələn, ta ki, ayaq olan hamam var və s. Ömür onu təsir eləmir. Onu təsir eləmir, həşdən var. Zibil xanlar və s. Və Allah subhanahu teala, lakin çaşdır bu ayə ki, o ayə deyir ki, Allah sizinlə harada olsun. Elə bilə zatına, yox, zatına döv. O cür demək, yanında olmaq deyil. Məsələn, ta ki, ay. Deyirsən ki, məsələn, gecə səfərə çıxmışsan, biz gedirdik, ay da bizim nəliydi. Deməkdir ki, yanında idi cibində, ya yanında gedirdi, dostun idi. Bir ay samada idi. Və lakin, həmən vaxtı həmsinin yanında idi. Lakin o yanında o deməkdir, gəlmişdi yanına, düşmüşdü ay.
O da dünyadan, dünya boyda aydındır. Yani o cür ayələr ki, Allah-u Teala deyir ki, mən sizinləm ha. O demək, o demək deyir, sənə yanındadır özü, özü zatı ilə. Özü səmadadır, çünki başqa ayələr də var axı. Cəm eləməlisən. Başqa ayələr göstərir ki, Allah-u Teala səmadadır, əşdə, ərşə istiva eləyir, özün layiq olan istivanı. Lakin elmi ilə, eşitmək ilə, görmək ilə bizimlədir. Həmçinin qiyas... Ayas, qiyas eləmək olar. Düzdür. Yəni, əgər İbn Teymi eləyibsə, düzdür yəni. Həmçinin qiyas bu cür də olar. Hə, İbn Teymi sələf alimləri. Hə, ay sələfətə. Və məsələn, sən məktuba dostun yazsan və ya sərkərdə bir şey deyir ki, qoşunda deyir ki, uzaqdadır. Dostuna məktub yazsan, deyəcəm, qoxun, mən də səninlə. O demək deyir, sənin yanındadır. Və Allah subhanətə bizə məktub göndərib, Quran. Lakin oxumuruq. Eşidəndə məktub gəlib adam, xüsusən sevimli adamından. Açıb tez adam istəyir oxusun. Quran da bizə məktubdur. Biz ona fikir vermirlər. Laqeyd yanaşırlar. Adam öləndə oxuyurlar. Hansı ki, onun lazımdır. Yaxşı. Deməli, şəri qiyas əqidə məsələndə olmaz, fəqət bəzi yerlərində olar, o da Allah sübut eləmək üçün. Necə sələf alimləri sübut eləyib bu cür qiyasla. Lakin əsas qiyasın yeri şəri əhkamlardadır, yəni fikir məsələlərdə. Bu yerdə işlənir. Lakin bu da o demək deyil, başda müqayisə eləmək, nə gəldi? O da deyil. Çünki həmçinin qiyasın növlərindən elə var ki, səhih qiyas var, batil qiyas. Elə qiyaslar var, batildir. Hansı ki, qiyasın şərtləri ilə müqayisə düzgün etmirsən, o qiyas batıl olur. Elə qiyas da var ki, səhihdir. Hansı ki, şərtləri ilə, çünki qiyas etməyin şərtləri var. Bu hamısı usul-u fiq elmindədir. Şərh olunur, indi kim istəyir, əgər bacarsa, kitab gücü çatsa, evə oxusun və ya kimsə dərs keçir, kimsə yanında, orada keçir, eşidəcək bunu. Lakin biz istəmirik bu babda. Hə, bu saat, həmçinə. Gəlir məsələ. Yəni, biz qısa toxunuruq, mən istəyirəm. Yəni, qısa, lakin biraz xəlfiyyə verim desə, anlayış. Və məsələn, sələflər, əgər, necə, İmam Əhməd, əgər qiyası pisliyiblərsə, onlar hansı qiyası pisliyiblər? Batil qiyasları. Aynen. Batil. Amma şəhid qiyasları ispat ediblər. Həmçinin, məsələn, əqidədə o da pisliyiblər. Amma məsələn, başqa qiyasları batil, yəni səhih deyiblər. Aydın da ona görə sələf sözü başa düşmək lazımdır. Ümumən qiyası pisləməyiblər sələflər. Çünki bilirsiniz ki, qiyas Quranda nə təriflənib, nə də pislənib. Nə əmir olunub qiyas öyrənib, nə də nəhy olunub qiyasdan çəkin. Fəqət baxmaq lazımdır, fəqət qiyas onları səhih olsun və ya fasid. Səhih qəbul edirik, batılı yox. Qiyas da, biz dedik ki, qiyas şəri'i dəlillərdən biridir. Yəni, var Quran, sünnə, icma, aydındır, var qiyas. Qiyas da hüccətdir, dəlil gətirə bilərsən. Necə məsələn, qiyasın hüccət olmağına, yəni dəlil olmağına, məsələn, sahabələr qiyas eləyiblər. Məsələn, necə zəkatı namazı qiyas etdilər. Əbu Bəkr, radiyallahu anhu. O, siz bilirsiniz, Peyğəmbər sallallahu əleyhi və səlləm öləndə müsəlmanlar 4 hissəyə böldülər. Daha doğrusu, müsəlmanlar və insanlar o vaxt ki, oradakı 4 hissəyə. Bəzilər çıxdılar İslamdan, kafir oldular. Bəzilər qaldılar, onlar çox idi, qalanlar. Qaldılar, sabit olanlar, sabitlər. Bəzilər çıxdılar, onlar biraz az oldu, düz deyil, sayıcılar, amma çıxdılar İslamdan. Bəzilər çəkildilər, qırağa dedilər, baxaq. Hansılar qalib gələcək, onlardan olacaq. Dördüncü hissədə dedilər, biz müsəlmanıq, namazda qılırıq, lakin zəkat verməyəcəyik. Əbubəkr radiyallahu anhu, onlara qarşı müharibə eləyəndə, çünki qiyam oldu və qiyam oldu və söhbəti yatıştırmaq lazım idi. Və Əbubəkr böyük hərəkət elədi orada, böyük, yəni əməl. Çünki doğrudan vəziyyət ağır idi, İslam dövlətinə yəni, xətər idi, təhlükə idi. Abanifə bu üç dənə qisimlə döyüşməyə başladı, dördüncü də saldı bunların arasına, zəkatı imtina eləyənlərə. Baxlar, onlar namaz qılırdılar. Bəlkə zəkatı, çünki zəkat da gəlib soruşandı ki, bəs
Ömər bin Xattab da ona etiraz elədi. Dedi, sən öldürürsən, la ilahə illallah deyən. Və Əbu Hanifə də, Əbubəkr dedi ki, bəs Peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, la ilahə illallah deyən haram toxunulma olmaz. Zəkat verən namaz qılana. Namaz qılan və zəkat verənə. Toxunma olmaz. Və Əbubəkr da dedi ki, radiyallahu anh, Ömərə, bəs namaz da zəkat kimidir? Zəkat da namaz kimidir? Müqayisə elədi hökmdə zəkatı namaza. Aydın müqayisə elədi. Və onlarla da döyüşdülər, zəkat verməyənlərlə. Burada müqayisə etdi. Əbubəkr. Və sahabələr də hamısı icma oldu ki, bəli, zəkat namaz kimidir, imtina eləyənlə döyüşmək lazımdır. Burada müqayisə oldu. Həmçinin başqa, yəni, dəlillərdən məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm Muaz ibn Cəbəli Yəmənə yollayanda dedi ki, ən birinci dəvət olan la ilahə illallah, sonra əgər qəbul etsələr namaz, qəbul etsələr zəkat. Və Peyğəmbər sallallahu əleyhi və səlləm yoxlayır da Muazı. Görür ki, necədir, yəni baxışlar necədir? Aqildir, belə, yəni geniş, uzağa baxandır. Geniş başa düşəndir. Soruşdu ki, birdən Quran sünnədən dəlil tapılmasa, nə edəcəksən? Birdən dəli tanımasın, nə edirsən? Sən də orada bursan müştəyidsən. Müştəyid mutlaq. Yəmən əhəndə. Bizimki yəmən. Ya bizimki yəmən sağa deyəcək, təfsir edəcəkdir. Dedi ki, baxacam Quran sünnəyə yaxın. Hansı fikrim ona yaxındır, ona şey edəcəm. Yəni, qiyas. Yəni, bu da göstərir ki, qiyas dəlildir. Yəni, qiyas dəlildir. Aydın bəyə? Qiyasa içtihad demək olar. Təbii ki, qiyas həmçinin iştihad mı olur? Ona görə hər kəs qiyas edə bilməz. Qiyası da alim eləyir. Alim iştihad eləyir. Çünki qiyas özü nə vaxt olunur? Dəlil yoxdur onda. Dəlil olur, qiyas olmaz. Qiyas eləyirsən nə vaxt? O vaxt ki, dəlil yoxdur. Dəlil yoxdur və qiyas eləyən adam qiyas eləmək bacarır. Yəni, alimdir. Elə məhlidir. İctihad eləyir. Aleyhisselam, İctihad eləyir. Budur. Yoxsa hər adam qiyas eləyə bilməz. Aydındır. Və məsələn, qiyasdan məsələn, həkimdir. Xəstə gəlib həkimin yanına. Hələ aydın dəlil gətirir. Həkim də dedi ki, məsələn, tutaq ki, sən nə saxlayırsan heyvanlardan? Dedi ki, mən dana saxlayıram. Dedi ki, sənə ət olmaz, dana əti. Bu deməkdir ki, qiyasən həmçinin dəvə əti də olmaz, həmçinin qoyun əti də. Azıq xəstəyə ət olmaz. Aydındır. Buna lakin deyilir ki, buna dana. Həmçinin qiyaslıysan inəyi də, dəvəni də, qoyunu da məsələn. Çünki xəstəsən, ət olmaz sənə bu vaxtı. Hətta yaxşılaşılmasan, məsələn, xəstənin növlərindən. Məsələn, tutaq ki, dəvələ qoyunu qiyas elədik. Aydın, məsələn, bu cür. Lakin qiyas da hər adam eləyə bilməz. Qiyas, özlə dəlil olanda qiyas eləmək olmaz. Qiyas eləyirsə, olunur o vaxt ki, dəlil yoxdur o barədə. Və həmçinin elm əhli eləməlidir qiyas. Və son məsələ buraxılmayıb, yəni hər kəs qiyas eləsə, onda müsibət olar. Aydın, bəyə?